Yaşad Fondunun təşəbbüsü, İsrailin Azərbaycandakı səfirliyinin və Akademik Zərfə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin təşkilatı dəstəyi ilə İsraildən Azərbaycana gətirilən oftalmologlardan ibarət nümayəndə heyəti tərəfindən artıq 5 gün ərzində 132 qazimiz müayinə olunub. Onlardan 22-si əməliyyat edilib, 28-inə kosmetik protez göz taxılıb, digərlərinin əməliyyatı isə növbəti günlərdə baş tutacaq. Oktyabrın 21-i səhər çağlarında əş sözümün qarşısını alarkən minamet ateşi nəticəsində yaralanmışam. Gözümdən, qolumdan zədələr almışam, amma şükür olsun gözümə donor köçürülüb və İsrailli həkimlərin təşəbbüsü sayəsində inşallah görməm yavaş-yavaş müəyyən qədər bərpa olunacaq inşallah. Əməliyyatım uğurlu keçdi, hər bir şeydən razıyam. İnşallah hal-hazırda görmə faizim 20%-dir. Amma zamanın daha da inşallah yaxşılaşacaq. Şuşa şəhərində yaralanmışam. Göz və üz nayamda göz qapağına əməliyyat olmuşam. Hər şey yaxşıdır, normaldır. Normal həyata qaytarırlar da, yenidən həyata qaytarırlar. Dünənləri gözümdə əməliyyat olmuşam. Bu günləri inşallah sarğım dəyişiləcək. Yaxşı yox, şükür Allaha. Şükür Allahın bugünkü gününə. Hər şey yaxşıdır həkimlərimizin sayəsində. Şuşanın Daşağı kəndində iki qoşəminə düşərək, sol ayağımın iki təbir hissəsi, sağ ayağım sümük qırıntıları və iki barmaq, baş barmaq, yandaş barmaq amputasiya olmuşdur. İki gözdə müvəqqət olaraq görmür hələ ki. Dünənləri əməliyyat olmuşam. Özünüzü indi necə istəyirsiniz? Yaxşı, daha gözəl. Burada möhtəşəm həkimlər var. Onların əksəriyyəti okuloplastika cərrahıdır. Məlum olduğu kimi, bura təxminən 140-a yaxın xəstə gəlib. Əsgərlər müharibədə yaralanıblar. Onların bəziləri gözlərini itirib və protez taxmaq məcburiyyətində qalıblar. İsraildən özümüzlə iki yeni buynuz qişası gətirmişik. Donor 55 yaşlı xəstədir. Ötən gün əməliyyatı icra etdik. Təxminən 4 saat yarım çəkdi. Xəstəyə silikondan hazırlanmış xüsusi kerato protez köçürdük. Bununla həkim Barak torlu qişanın korreksiyasını edə biləcək. Kerato protezi çıxardıqdan sonra isə mən xəstəyə yeni buynuz qişası köçürə biləcəm. Və ümumilikdə 24 nəfər qazimiz, bildiyiniz kimi dünənlərdə bir qazimiz, 24-cü qazimiz Türkiyə Respublikasına yola salındı və artıq biz onlarla hər gün mütəmadi olaraq maraqlanırıq. Orada Türkiyə Respublikasında onların əməliyyatları uğurla keçir, rehabilitasiyası başlayanlar var. Artıq müalicəsinin yekun mərhələsində olan qazilərimiz var ki, qarşıdakı günlərdə artıq onlar vətənimizə geri dönəcəklər. Xatırladaq ki, 8 nəfərlik həkim heyəti vətən müharibəsində yaralanmış qazilərimizin oftalmoloji cərrahi və tibbi müalicəsi məqsədi ilə humanitar yardım çərçivəsində ölkəmizə gəlib. Fevral ayının 28-də ölkəmizə gələn həkimlər martın 6-sına dək fəaliyyət göstərəcəklər.